Salam uşaqlar. Bugünkü dərsimizin mövzusu kəsirlərin müqayisəsidir. Hazırsınızsa, gəlin başlayaq. Dərsdə öyrənəcəyik kəsirlərin müqayisə edilməsi, sürətləri bərabər olan kəsirlərin müqayisəsi, tapşırıqlar. Kəsirlərin müqayisə edilməsi. Gəlin ekranda gördüyümüz kəsirləri müqayisə edək. 3-də 2 və 9-da 7. Bəzən iki kəsirdən birinin məxrəci digərinin məxrəcinin mislinə bərabər olur. Diqqət yetirsək görərik ki, 9-da 7 kəsirinin məxrəci 3-də 2 kəsirinin məxrəcinin 3 mislinə bərabərdir. Deməli, biz 3-də 2 kəsirinin məxrəcini 9-a bərabər olan kəsir şəklində yazmaq üçün kəsirin həm məxrəcini, həm də sürətini 3-ə vurmalıyıq. 3 vur 3 bərabər olur 9-a, 2 vur 3 bərabər olur 6-ya. Deməli, 3-də 2 kəsirini 9-da 6 şəklində, yəni yaza bilərik. İndi isə biz 9-da 6 kəsiri ilə 9-da 7 kəsirini müqayisə edə bilərik. Bu zaman biz bilirik ki, məxrəcləri eyni olan iki kəsiri müqayisə edəndə sürəti böyük olan kəsir daha böyük olacaq. Deməli, burada 9-da 7 kəsiri daha böyükdür. İndi isə gəlin digər nümunəmizə baxaq. 3-də 1 və 8-də 3 kəsirinə diqqət yetirək. Diqqət yetirsək görərik ki, hər iki kəsirin məxrəcləri biri digərinin misli deyil. Bu zaman biz 3 və 8 ədədlərinin misillərinə diqqət yetirməliyik. Diqqət yetirsək görərik ki, 3 və 8-in misilləri içərisində ortaq olan ədəd 24-dür. Deməli, 3-də 1 kəsiri ilə 8-də 3 kəsirinin məxrəci 24 olan kəsir şəklində yazmalıyıq. Gəlin birinci 3-də 1 kəsirini yazaq. 3-də 1 kəsirini məxrəci 24 olan kəsir şəklində yazmaq üçün biz 3-də 1-in kəsirin məxrəc və sürətini 8-ə vurmalıyıq. 3 vur 8 bərabərdir 24-ə, 1 vur 8 bərabərdir 8-ə. Deməli, 3-də 1 kəsiri bərabər olur 24-də 8-ə. Bunu gəlin yadımızda saxlayaq. Keçirik indi 8-də 3 kəsirini məxrəci 24 olan kəsir şəklində yazmalıyıq. Bunun üçün eyni qaydada kəsirin məxrəcini və sürətini vurmalıyıq 3-ə. 8 vur 3 bərabər olur 24-də, 3 vur 3 bərabər olur 9-a. Deməli, 8-də 3 kəsiri bərabər oldu 24-də 9-a. Biz hal-hazırda hər iki kəsirin məxrəcini 24-də bərabər etdik. İndi isə gəlin bu kəsirləri müqayisə edək. 24-də 8 və 24-də 9. Görürük ki, hər iki kəsirin məxrəci eynidir. Ona görə biz sürətlərini əsasən müqayisə edirik. Deməli, 24-də 9 kəsiri daha böyük olacaq. Sürətləri bərabər olan kəsirlərin müqayisəsi. Gəlin ekranda gördüyümüz iki kəsirin müqayisəsinə baxaq. 4-də 3 və 6-da 3 kəsirləri verilmişdir. Hər iki kəsirin sürəti bir-birinə bərabərdir. İndi isə kəsirlərin modeldə təsvirinə diqqət yetirək. Hər iki modeldə 3 hissə seçilmişdir. Və seçilmiş hissələrin böyüklüyünə əsasən biz deyə bilərik ki, 4-də 3 kəsiri 6-da 3 kəsirindən daha böyükdür. Gəlin bunu yazaq. 4-də 3 böyükdür 6-da 3-dən. Və bu müqayisəyə əsasən biz deyə bilərik ki, sürətləri bərabər olan kəsirlərin məxrəci kiçik olan kəsir daha böyükdür. Gəlin digər nümunəmizə diqqət yetirək. 5-də 3 və 14-də 9 kəsir verilmişdir. Bəzən kəsirləri müqayisə etmək üçün onlara bərabər və sürətləri eyni olan kəsirlərlə əvəz etməklə müqayisə edə bilərik. Diqqət yetirsək görsək, 5-də 3 kəsirinin sürəti ilə 14-də 9 kəsirinin sürəti arasında bir bağlılıq var. 14-də 9 kəsirinin sürəti 3-ün 3 mislinə bərabərdir. Buna əsasən biz 5-də 3 kəsirinin sürətini və məxrəcini 3-ə vurmaqla sürəti eyni olan kəsir şəklində yaza bilərik. Gəlin baxaq. 5-də 3 kəsirin birinci sürətini 3-ə vuran zaman eləyir 9, məxrəcini 3-ə vuran zaman eləyir 15. Deməli, biz 5-də 3 kəsirinə bərabər olan 15-də 9 kəsirini tapdıq. İndi isə biz 15-də 9 və 14-də 9 kəsirlərini müqayisə etməliyik. Qaydamıza əsasən demişdik ki, sürətləri bərabər olan kəsirlərdən məxrəci kiçik olan kəsir daha böyükdür. Deməli, biz burada deyə bilərik ki, 14-də 9 kəsiri daha böyükdür. 1-2. Tapşırıqlar. Video fasilə verərək ekranda gördüyünüz tapşırığı yerinə yetirin. Gəlin tapşırığın həllinə baxaq. Verilmiş kəsirləri müqayisə edin. Biz bilirik ki, kəsirləri müqayisə etmək üçün onların məxrəclərini və yaxud da ki, sürətlərini bərabərləşdirməliyik. Gəlin birinci nümunəyə baxaq.
5-də 2 kəsri ilə 10-da 5 kəsrini müqayisə etməliyik. Diqqət yetirsək görürük ki, 10-da 5 kəsrinin məxrəci 5-də 2 kəsrinin məxrəcinin 2 mislinə bərabərdir. Ona görə biz 5-də 2 kəsrinin məxrəc və sürətini vururuq 2-yə. 2 vur 2, 5 vur 2. Alınan yeni kəsir bərabər olur 10-da 4-ə. İndi isə biz 10-da 4 və 10-da 5 kəsirlərini müqayisə etməliyik. Məxrəcləri eyni olan kəsirləri müqayisə edən zaman sürəti böyük olan kəsir daha böyük olur. Deməli, 10-da 5 kəsiri daha böyükdür. Digər nümunəmizdə 3-də 2 və 7-də 3 kəsiri verilmişdir. 3 və 7 ədədlərinin ortaq mislinə bərabər olan kəsir şəklində yaza bilərik. Və ən kiçik ortaq misli bərabər olur 21-ə. Gəlir bu hər iki kəsiri məxrəci 21 olan kəsir şəklində yazaq. Bunun üçün biz 3-də 2 kəsirini vururuq 7-yə. Kəsin məxrəc və sürətini 2 vur 7, 3 vur 7. Alınan yeni kəsir olur 21-də 14. İndi isə 7-də 3 kəsin məxrəc və sürətini vururuq 3-ə. 3 vur 3, 7 vur 3 və alınan yeni kəsir bərabər olur 21-də 9-a. Diqqət yetirsək görərik ki, hər iki kəsin məxrəci bir-birinə bərabər oldu. Biz bilirik ki, sürəti böyük olan kəsir daha böyük olacaq. Deməli, 21-də 14 kəsiri daha böyükdür. Gəlin digər misalımıza baxaq. 5-də 4 kəsiri ilə 20-də 12 kəsirini müqayisə etməliyik. Diqqət yetirsək görərik ki, 20-də 12 kəsirinin sürəti 5-də 4 kəsirinin sürətinin 3 mislinə bərabərdir. Deməli, biz 5-də 4 kəsirinin sürət və məxrəcini vurmalıyıq 3-ə. 4 vur 3, 5 vur 3. Alınan yeni kəsir bərabər olacaq 15-də 12-yə. İndi isə sürətləri eyni olan kəsiri müqayisə etməliyik. Bu zaman diqqət yetiririk ki, məxrəci kiçik olan kəsir daha böyükdür. Deməli, 15-də 12 kəsiri daha böyük olacaq. Növbəti misalımızda 4-də 3 kəsiri ilə 9-da 5 kəsirini müqayisə etməliyik. Gəlin sürətləri eyni olan kəsir şəklində yazmaqla müqayisə edək. 3 və 5 ədədinin ortaq misli olacaq 15. Bunun üçün biz 4-də 3 kəsirini vurmalıyıq 5-ə. Kəsirin məxrəc və sürətini 3 vur 5, 4 vur 5. Alınan yeni kəsir bərabər olur 20-də 15-ə. 9-da 5 kəsirin sürət və məxrəcini vurmalıyıq 3-ə. 5 vur 3, 9 vur 3. Alınan yeni kəsir bərabər olur 27-də 15-ə. Kəsirin sürətləri bərabər olduğu üçün biz məxrəclərini əsasən müqayisə edirik. Məxrəci kiçik olan kəsir daha böyük olacaq. Deməli, 20-də 15 kəsiri daha böyükdür. Tapşırıqlar video fasilə verərək ekranda gördüyünüz tapşırığı yerinə yetirin. Gəlin tapşırığın izahına baxaq. Həyətyanı sahənin 15-də 8 hissəsində tərəvəz, 15-də 4 hissəsində göyərti, 5-də 1 hissəsində isə gül əkilmişdir. Bu sahələri artan sıra ilə düzün. Bu sahələri artan sıra ilə düzmək üçün biz onları müqayisə etməliyik. Gəlin kəsirləri yazaq. 15-də 8, 15-də 4 və 5-də 1 kəsiri verilmişdir. Kəsirlərə diqqət yetirsək görərək ki, burada məxrəci fərqli olan kəsir 5-də 1-dir. Və biz bu kəsirləri müqayisə etmək üçün 5-də 1 kəsirinin məxrəcini 15 olan kəsir şəklində yazmalıyıq. Və həmin kəsirin məxrəc və sürətini vurmalıyıq 3-ə. 1 vur 3, 5 vur 3. Alınan yeni kəsirimiz bərabər olur 15-də 3-ə. İndi isə biz bu kəsirləri müqayisə etməliyik və artan sıra ilə düzməliyik. Biz bilirik ki, artan sırada biz ən kiçik ədəddən başlayaraq ən böyük ədədə doğru düzməliyik. Yəni, indi biz burada ən kiçik kəsirdən başlayaraq yazırıq. Bu kəsirlərin içərisində ən kiçik kəsirimiz bərabər olur 15-də 3-ə. Sonraki kəsirimiz olur 15-də 4. Ən böyük kəsirimiz isə bərabər olur 15-də 8-ə. Uşaqlar, bugün biz sizinlə kəsirlərin müqayisə edilməsi və sürətləri bərabər olan kəsirlərin müqayisəsini öyrəndik. Mövzu ilə bağlı tapşırıqlar işlədik. Ümid edirəm ki, dərsimiz sizin üçün maraqlı idi. Növbəti dərs görüşənədək.